Bir neçə şey var, hayatımızda olsa, koymayacak o bizim ağlımız düz işləsin. Ağlın fəaliyyətinə mane olur. Birincisi nəfsdir. Hədisdə var, buyurur, afatul əql əl-həva. Ağlın bəlası həvai nəfsdir. Ağlın işləməsinə mane olan şeylərdən biri də uzun-uzad arzulardır. Bizə bir üstüne deyiblər, qiyaməti çox düşün, qəbri çox düşün, ölüm barəsində çox düşün. Çünki onlar barədə düşünmək arzuları aradan aparır. Təsəvvürün bir nəfər arzuları var, gələcəklə bağlı. Ölüm barədə düşünəndə o arzular artıq aradan gedir. Çünki başa düşür ki, bir dəqiqədən sonra ölə bilər. Ölüm barədə düşünmək insanı həqiqətə qaytarır. İndi nə etməli sənə qaytarır. Gələcəyi planlaşdırma, indini düz yaşa. Üçüncüsü, təkəbbür, ağlın işləməsinə mane olur. Dörd, qəzəbdir və beşincisi, dünya məhəbbətidir. Bunlar mane olan amillərdir ki, bunlar olduğu, ağıl işdən dayanır, ağıl işləyə bilmir.